olsun Yeni TV-nin hörmətli izləyiciləri. Biz bu buraxılışımızda işğaldan azad olunmuş ərazilərdə iqtisadiyyatın dirçəldilməsi istiqamətində görülən mühüm işlərdən danışacağıq. Qarabağ və Şərqi Zəngəzurda yenidən qurmaya beynəlxalq dəstək ölkəmizə nə qazandırır? Mövzu ilə bağlı suallarımızı studiyamızın qonağı, iqtisadçı ekspert Emin Qəribli cavablandıracaq. Emin müəllim, xoş gəlmisiniz. Xoş gəlmiş olsun, çox sağ olun. Emin müəllim, biz bugün ölkə iqtisadiyyatının dayanıqlığından danışırıqsa, mütləq şəkildə işğaldan azad olunmuş ərazilərdə aparılan yenidən qurma işlərinə nəzər salırıq və Qarabağ və Şərqi Zəngəzur yenidən qurulur, yenidən canlanır və bütün görülən işlər öz maliyyə imkanlarımız hesabına həyata keçirilir. Və bununla biz dünyaya həm iqtisadi imkanlarımızı göstəririk, həm də necə qurucu xalq olduğumuzu bir daha sübut edirik. Elə öncə ondan başlayaq ki, böyük qayıdır, çünki bütün görülən işlər vətəndaşlarımızın öz doğma torpaqlarına təhlükəsiz və tez bir şəraitdə qayıtmasına hesablanıb və bəs böyük qayıdış proqramının icrası ölkə iqtisadiyyatı qarşısında hansı imkanları açır? İlk növbədə qeyd etmək lazım ki, bu deməli geri qaytarılmış torpaqlar böyük iqtisadi resurslara malikdir o torpaqlar, o ərazi. Bildiyimiz kimi geniş imkanlar var orada, tutalım ki, istər kənd təsərrüfatı, bildiyimiz kimi oradan həm beynəlxalq nəqliyyat dəhlizi keçəcək. Bildiyimiz kimi orada turistik potensial kifayət qədər çoxdur. Təbii sərvətlər var. Bu öz-özlüyündə təbii ki, Azərbaycanın belə deyə ekstensiv artımına geniş imkanlar yaradacaqdır. İkinci məsələ biz bilirik ki, 1 milyondan artıq oradan köçkünlər var. Onların yerləşdirilməsi. Nə qədər indi biz Azərbaycan ayrı-ayrı digər bölgələri yerləşdirsək də, amma doğma diyarda qalmaq, orada inkişaf, orada qeyd etdiyim bu resurslardan istifadə etmək bizim üçün daha əlverişli olardı. Ona görə də bu günlərim hesab edirəm ki, bu günlər ora, siz qeyd etdiyiniz kimi, ora məhz Azərbaycanın öz şəxsi investisiyalar hesabına bərpa prosesi. Bu birinci növbədə bəli, bildiyimiz kimi orada infrastruktur ya lazımı nəqliyyat və digər infrastruktur yaradılacaq. Bu işə bu bizim əhalinin mühüm hissəsinin, yəni ki, mühüm hissəsində belə deyək, mühüm nəyə görə dedim ki, yəni ki, bu bizim üçün, Azərbaycan üçün illər, 30 illə ərzində oradan didərgin tutmuş insanlar bizim üçün çox vacib bir təbəqə idi və bu günlərimdə təbii ki, onların doğma diyarlar, yurtlarına qaytarılması mühüm məsələdir və onlar qayıtdıqdan sonra təbii ki, iqtisadi baxımdan da məşğulluq artacaq. Yəni biz qeyd edirik ki, müəyyən dərəcədə yoxsulluq varsa da təbii ki, mən hesab verirəm ki, əhalinin o üstü deməli, bu illər ərzində minimuma çatdırılmışdır yoxsulluq. Mən hesab edirəm ki, bu qayıdışdan sonra o yoxsulluq lap aşağı inəcək. Və təbii ki, bu investisiyaların yatırılması həm bilirsiniz, orada yeni infrastrukturla yaradılmaqla, həm də ki, orada çalışan müəssisələrə diqqət yetirsək, görərək ki, onların da mühüm hissəsi məhz Azərbaycan şirkətləridir. Yəni ki, biz burada institusional problemləri də həll etmiş oluruq. Yəni, həm deyirəm, həm qayıdış olacaq, həm də ki, bizim biznesimiz, biznes sahəmiz də inkişaf eləyir və hesab edirəm ki, gələcəkdə də bu orada formalaşan, inkişaf eləyən məsələlər də rəqabət qabiliyyətliyini artıracaq. Biz bilirik ki, digər tərəfdən bilirik ki, orada müvafiq güzəştlər də tətbiq olunmağa başlayır, azad iqtisadi zonalar da yaranır. Hesab edirəm ki, bu proses və ən əsası da burada, ən əsas məqamlarından da biri də odur ki, o ərazidən məhz nəqliyyat dəhlizi keçəcək. Biz görürük ki, bizim prezident cənab İlham Əliyev necə çalışır və biz bilirik ki, üzərinə götürdüyü bu məsələlər, öhdəliklər həmişə yerinə yetirir və xüsusən də qeyd etmək lazımdır ki, cənab prezident Zəngəzur dəhlizini bərpa edəcək, yenidən formalaşacaq və hesab edirəm ki, o xüsusən də qeyd etmək istəyirəm ki, həm Şərqi Zəngəzur, həm də Qarabağ bölgəsinin investisiya mühitinin yaxşılaşdırılması üçün mühüm rol olacaq. Nəinki Qarabağ, bütün Azərbaycan üçün bu. Biz o şaxələndirilməsi. Hesab edirəm ki, bəli, bu bərpa prosesi Azərbaycanın gələcək bir 30 il üçün, dayanıqlı inkişafı üçün təkan verəcək. Mühüm bir driver rolu oynayacaq. Və biz həmçinin işğaldan azad olunmuş ərazilərdə iqtisadiyyatın bərpasından danışırıq və bunun da əsas mühüm elementlərindən biri həmin torpaqlarda sənaye parklarının yaradılmasıdır. Sənaye parklarının iqtisadi imkanlarını necə dəyərləndirmək olar? Xüsusilə də Cəbrayılda, Şərqi Zəngəzurda yaradılan arazi vadisi iqtisadi zonasının həm logistik imkanları, həm də iqtisadi potensialı. Biz ondan öncə istəyirsiniz, mən o sənaye parkı, azad iqtisadi zonalar haqqında qısa məlumat verim. Ümumiyyətlə, dünyada geniş yayılmış bir anlayışdır. Artıq bütün, əksər mən deyərdim ki, dünyada istehsal olunmuş rəqabət qabiliyyətli yeni texnologiyaların əksəriyyəti məhz
azad iqtisadi zonalarda istehsal olunub və ilk know-how-lar məhz oradan başlayır. Sanki bizim telefonlardan başlanmış, hətta Boeing kimi iri təyyarələrə qədər. Və ona görə də biz illər ərzində biz Azərbaycan hökuməti bu azad iqtisadi zonaları yaradılması üçün müvafiq strategiya hazırlayırdı və hesab edirəm ki, bu günlərin yaradılması, məhz 2014-cü ilin sonra yaradılması məqsədə uyğun idi. Sual verə bilərsiniz, niyə ondan öncə yaradılmamışdı? Bildiyimiz kimi, o devirlər bizim prioritet sahə, iqtisadi ümumdaxili məhsulun, düzdür, indi ixracatın da mühüm hissəsi neft və qaz sahəsidir. Neft sahəsi olduğuna görə o devirləri tutaq ki, Bakıda yaradılarsa, o əksinə mənfi effekt verə bilərdi. Ona görə də məhz bu devirdə yaradılması və təsadüf də ona düşdü ki, məhz bu devirdə məhz bizim Qarabağ və Şərqi Zəngəzur bölgəsi azad olduqdan sonra bu mən hesab edirəm ki, bunun da effekti daha yüksək olacaq, onun səmərəliliyi daha yüksək olacaq. Çünki burada bu xüsusi iqtisadi zonadakı bura cənnət ada da adlandırırlar ki, harada ki, yəni ki, bunun ayrı-ayrı növləri var, maliyyə, sənaye, xidmət, ayrı-ayrı xidmət növləri var ki, orada deməli, vergilər və digər preferensiyalar tətbiq olunub. Və çox sevindiridir ki, biz bildiyim ki, bizdə ələtdə ayrı-ayrı bölgələrdə, Azərbaycanın ayrı-ayrı bölgələrində elə azad iqtisadi zonaları yaradılmışdı. Hesab edirəm ki, bu da Azərbaycanda istehsal olunan məhsulların rəqabət qabiliyyətinin artırılması, Azərbaycan məhz investisiya mühitinin yaxşılaşdırılmasına mühüm rol oynayacaq və hesab edirəm ki, orada artıq başlayıb rəqabət qabiliyyətli məhsullar istehsal olunmağa başlayıb. Və onu da qeyd edirlər ki, əksəriyyəti də məhz xarici investisiyalar hesabına. Yəni ki, bu cəhətlə mən inanıram ki, gələcəkdə onların sayı da artacaq və orada tətbiq olunan güzəşlərin növləri də artacaq. Bu isə mən hesab edirəm ki, qaçılmaz belə, yəni ki, bu tətbiq olunmazsa mən hesab edirəm bizim inkişafımız çətin olardı. Ona görə də bəli, o deməli, xüsusən də Qarabağ bölgəsi bildiyimiz kimi Bakı və ətrafı bu neft və qaz sahəsi ilə ixtisaslaşan bir bölgədir. Məhz Bakıdan bir kənarda, daha uzaq ərazidə o yaradılması, o deməkdir ki, burada işləyən neft sənayesində işləyən şirkətlər ora qaçmayacaq. Yəni ki, məsafə kifayət qədər genişdir. Və onun görə də hesab edirəm ki, və ikinci ən mühüm odur ki, bildiyimiz kimi o qərbi bölgədə yerləşir, onun ərazisində nəqliyyat dəhlizləri keçəcək. Bu isə onun belə də cəlb ediciliyi daha çox artıracaq. Sən biləm ki, kifayət qədər, yəni ki, o ərazidən Türkiyəyə, Türkiyə orada İrana da gələcəkdə çox güman ki, sonra elə Ermənistanın özündən, digər Avropa ölkələrinə. Elə Rusiyanın özünə. Bəli, təbii ki, orada istehsal olunan məhsullar Rusiyaya daşınacaq. Yəni, düzdür, Rusiya, şuradakı Azərbaycanın digər bölgələrində də istehsal olunacaq. Və hesab biləm ki, coğrafi baxımdan bəli, bütün bu ərazilər ki, bu gün həm görür ki, elmi əsaslanıb, yerlər seçilir. Yəni ki, hər bir bölgə görsünüz, indi xüsusən də qeyd etmək lazımdır ki, sənaye parklar indi Cəbrayildə formalaşan sənaye parklar. Niyə məhz Cəbrayildə yaradılır? Təsadüf deyil yəqin ki, bu. Bilirsiniz, ümumiyyətlə ki, azad iqtisadi zona deyiləndə əksər hallarda bu Silikon Vadisi adamı yadına düşür. Yəni ki, bu çox halda çox vaxt biz görürük ki, haradakı iqtisadi aktivlik nisbətən az olan bölgələrdə orada yaradılırdı. Bu, təbii ki, bu aran bölgələrdə yaradılır ki, orada kifayət qədər su resursları, yəni ki, bu infrastruktur rahat olmalıdır. Və yəni, deyirəm, bu xüsusiyyəndə bu, deməli, sənaye mərkəzlərdən kənarda olur. Məhz Cəbrayilə bir günləm həm bərpa olunan ərazidir, həm də geniş imkanlar var bildiyimiz kimi. Orada su resursları, Qarabağ bizim və Şərqi Zəngəzur bizim su baxımına, sənaye kompleksi yaradılması üçün ayrı-ayrı sudur, elektrik enerjidir, bunlar mühüm rol oynayır. Su resursları varsa, bilirsiniz ki, Cəbrayildə artıq başlayıb planlaşdırılır. Burada alternativ enerjilər, enerji üçün xüsusi elektrik stansiyalar tikilməyə başlayır. Burada həm su, həm də ki, günəş elektrik stansiyadır. Yəni ki, orada sənaye parkı yaradılanda hər hansı bir məhsul istehsal olunarsa, onun enerjisi nisbətən ucuz olacaq. Və yaşıl enerji olacaq. Bunun da marketing, bunun da reklamı böyükdür. Və görürəm ki, görürsünüz ki, bu kifayət qədər belə fundamental düşünülmüş bir layihələrdir və bu effekt verməyə bilməz ki, orada Ağdamda da olacaq bildiyimiz kimi, o digər ayrı-ayrı bölgələrdə də olacaq.
Hesab edirəm ki, bu məhz gələcəyə düşünmüş, tam bütün istənilən resursları gələcəkdə orada bilirsiniz, Kəlbəcər bölgəsində, Zəngilanda kifayət qədər qızıl və metal resursları da var ki, onlar da sənaye kompleksinin inkişaf olması üçün imkanlar yaradacaq. Yəni ki, bu yaxınlıq, özü coğrafi yaxınlıq, özü məsrəflərin aşağı düşməsi deməkdir. Mesela biliyorum ki, bu bölgelerde xüsusən də artık biz görürük ki, xarici investisiyalar axını başlayıb. Ben inanıyorum ki, bu bölgelerde açılması, Çin'deki büyük qayıdış zamanı da insanlar orada qayıdarkən iş yerleri de təmin olacak. Bu əsas, yani əsas məqamlardan biridir. Biz ora neyin ki, və sənaye parkı biz deyəndə ora ancaq tutan ki, ora yüksək kvalifikasiyalı kadrlar da gedəcəklər. Yəni ki, orada xarici investisiya varsa, onların yüksək kvalifikasiya kadrları orada yaşayacaq. Orada yaşayacaqsa, deməli, bizimkilər də orada o bilikləri, o vərdişləri oradan öyrənəcəklər burada. Yəni ki, ancaq kənd təsərrüfatı ilə məşğul olanlar yox. Orada görürük ki, bu alimlər də ayrı-ayrı peşənin nümayəndələri də gedəcək, sahibkarlar gedəcək, maraqlı olacaq. Yəni ki, bununla da orada lazımi sənaye və iqtisadi infrastrukturu yaradılacaq, şərait yaradılacaq. Bu isə, yəni deyirəm, o qayıdış prosesinə, nəyin ki, bu qayıdış, hətta bu, mən əminəm ki, bu Azərbaycanın gələcəkdə irəli apara biləcək bir bölgəyə çevirəcək. Yəni bəs sahibkarlığın inkişafına necə təsir göstərəcək sənaye parkları? Sənaye parkını da səhvərin gətirin ki, siz ayrı-ayrı bölgələrdə siz açmaq istəyirsinizsə, sənaye parkda sizdə həm mülkünüz varsa orada mülkünüz vergilərdən azad olunacaq. Onun ərzində gömrük idxalından azad olunacaq. Deməli ondan deməli böyük üstünlüyü digər tərəfdən dövlət ən mühüm bəli nəzərə alınıb. Və dövlətin də diqqətində olursunuz. Orada da o elə sahələrdir ki, onlar bizim üçün tutam ki, bizim bünyələrin iqtisadiyyatımızı şaxələndirilməsi üçün, ixrac potensialımızı artırılması üçün çox bir mühüm rol oynaya biləcək bir sahələrdir. Onlar da seçilir oranın deməli orada çalışmaq üçün, rezident olmaq üçün müvafiq şərtlər də var ki, bəli, mən hesab edirəm ki, bu günəm sahibkarlar üçün məhz istehsalla məşğul, yeni texnologiyaların inkişaf istehsal etmək istəyən sahibkarlar üçün ora mümbit bir şəraitdir. Və indirəm və o bölgələr də gələcəkdə mən inanırım. Mən sizə dedim Silikon Vadisi dedim, ayrı-ayrı bölgələrdə baxsa bu bu Amerika Birləşmiş Ştatlarının ən böyük iqtisadi mərkəzlərindən birinə çevrilib. Nəinki iqtisadi mərkəz, onu deyim. Hətta universitetlər orada formalaşmağa başlayır. Və mən inanıram ki, gələcəkdə mən də bir universitet nümayəndəsi kimi qeyd edirəm ki, yəni deyirəm, bu istəyir Silikon Vadisi, Stanford Universiteti bünyəmə Silikon Vadisindədir. Dünyanın ən möhtəbər tanınmış universitetlərdən biri. Yəni ki, azad iqtisadi zonalar və bir siz orada Cəbrayıl, Füzuli, Ağdam, orada artıq planlaşdırılır. Azad iqtisadi zonalar yaradılarsa, sənaye parkları yaradılarsa, gələcəkdə orada böyük elmi tədqiqat mərkəzlərində yaranmasına ehtiyac olacaq. Bu isə yəni gedirəm bu artıq böyük mərkəzlərə çevriləcək və bu bərpa prosesində yəni ki bu da düşünülmüş formada həyata keçirilir. Yəni ki bu bir biz istəyirik ki ora investisiyalar axını baş versin. İkinci məşğulluğu təmin olsun və dayanaqlı bir ərazi olsun ki uzun müddətli dövrdə orada insanlar çalışmaq istəsin. Yəni ki bu haradasa bir məcbur xarakter olmasın. Özləri onlar düşünərək nəinki bünyəm Qarabağlılar, digər bölgənin insanları da böyük məmnuniyyətlə oturub çalışmaq istəyərlərini görürsünüz ki orada yaradılan şəraitə baxsanız elə indi bünyəm də görürsünüz ki tamam ki Ağdamda universitet yaradılacaq. Artıq düşün bünyəm orada ağıllı şəhər, ağıllı platformalar tətbiq edirsə, yaşamaq üçün bütün şərait varsa, ən əsasında ki, açıq etiraf eləyər, oranın iqlimi daha digər bir çox bölgələrdən daha mümbütdür. Hesab edirəm ki, bəli, insanın yaşaması üçün bütün şərait varsa da niyə gedir? Yəni, şəhərdə olan əl çatanlıq həmin ərazilərdə də bəli, əl çatanlıq burada iqlim çox gözəl, havası yaxşı, suyu bilirsiniz ki, kiçik Qafqaz dağlarının suyu bu minerallı sularda digər bölgələrdən fərqli olaraq onu da qeyd edir. Ən minerallı sular məhz orada. Bu da insanın ömrünü uzatması üçün bir amildir. Burada iqtisadiyyatda o mühüm rol oynayır. Yəni ki, bu qeyd etmək lazım ki, kiçik Qafqaz dağları ətəyində olan bu lazımi deməli ehtiyatlar, resurslar bu insanın uzun ömrü və fəaliyyət göstərməsi üçün mümbit bir şərait. Və inanıram ki, bu üstəlik də dövlətin qayğısı, bizim dövlətimizin lazımi maliyyə resursları. Yəni ki, bir çox hallarda belə bölgələr dünyada çoxdur. Amma dövlət ora qayğı göstərə bilmirsə, onlar effekt verə bilməz. Bu gün amma bizim dövlətimiz görürsünüz ki, artıq bu il
büdcəyə yenidən baxıldı və lazımi resurslar artırıldı. Mən isə bilirəm ki, o bütün bu resurslar Azərbaycan üçün çox səmərəli olacaq, Azərbaycanın inkişafı üçün rol oynayacaq. Hesab edirəm ki, məcmu təklifi stimullaşdıran bir amillərdir. Mən hesab edirəm ki, böyük effekt verəcək və bu köç prosesini de daha da tezləşdirəcəkdir. Bəs bütün bu işlərdə, bu prosesdə Azərbaycanla dost ölkələrin, onların şirkətlərinin fəal iştirakını necə qiymətləndirirsiniz və sənaye parklarında artıq bir neçə müəssisələrində açılış oldu. Elə bu yaxınlarda dövlət başçısı Tatarstanın rəisi ilə Araz Vadisi İqtisadi Zonasında Avroleasing MMC-nin açılış mərasimində iştirak etdilər və dövlət başçısı qeyd etdi ki, bu həmin sənaye parkının ilk obyekti məhz Tatarstana məxsusdur. Bütün bu işlər ümumilikdə yenidən qurmaya beynəlxalq dəstəyin rolunu necə dəyərləndirirsiniz? Biliriz, bu dəstək iki cür ola bilər də, bu siyasi və iqtisadi dəstək. Biz gördük ki, əslində bu bərpa prosesində dünyada tarixdə, dünya tarixində baxsa görərik ki, bərpa prosesi elə də, belə deyək sizdə, istədiyimiz kimi olmayıb. Həmki, ayrı-ayrı dövlətdən ki, Amerika Birləşmiş Ştatları 2-ci Dünya Müharibəsindən sonra Avropaya yardım Marshall planı əsasında həyata keçirilibsə, bilirdik ki, orada həm siyasi, həm iqtisadi maraqlar var idi. Burada sosialist lager əksini olaraq bir ayrıca bir yəni donor təşkilatlar olur da belə. O iş bir donor demək olmaz. Onun müəyyən siyasi motivlər var idi. Yəni ki bu o olmasaydı heç mən inanıram ki onlar kömək eləməyəcəklər. Yəni ki burada kommunist sistemi dirçəlirdi. Onun əksinə burada kapitalist sistemi də dirçəlməsi üçün mümbit şərait yaradılması üçün ora pul buraxılmalı idi. Və müəyyən şərtlər də qoyulmuşdu. Yəni ki, elə şərtlər, tutaq ki, Yaponiya elə şərtlər qoyulmuşdu ki, mən sizə deyim ki, iqtisadi. Almaniyanın özünə elə şərtlər, yəni ki, bu geniş danışmalı, o vaxt Herhard baş nazir. Onlar elə şərt qoyulmuşdu ki, onların iradəsinə zid olaraq şərtlər, iqtisadi şərt. Tutaq ki, onlar sosial yönümlü iqtisadiyyat qurmaq istəyirdilər. Onlar deyirdilər, yox, siz liberal yönümlü qurmalısınız. Və o krediti aldığına görə onlar bir 10 il onlar dediyi şərtləri yerinə yetirdi. Yəni ki, bu qayətdə, məsələ demək, baş nazir Gerhard dövründə o professor olub, vaxtında o sonradan əlaçsız qalıb, sonradan borcları qaytardıqdan sonra öz iqtisadi siyasəti yürüdü. Yəni ki, bizim günlərin bizə şərt qoyan bir dövlət yoxdur. Biz öz resurslarımıza, yəni ki, bizim başımızda ağalıq edən yoxdur, necə ki, Almanya'da da vaxtı olub. Biziz ki, sonradan da Almanya uzun müddət müharibə apardığına görə silahlı qüvvələr olmalı da icazə verir. Yaponiya icazə verilmirdi. Tutam ki, istənilən İtaliyanın özünə ayrı-ayrı ölkələri, hətta öz müttəfiq bir ölkələrə də eyni yanaşma mövcudu idi. Yəni ki, mən ancaq əks tərəfi demirəm, öz müttəfiq ölkələrdə baxsaq, Belçika və ayrı-ayrı ölkələr. Amma bugünlər biz öz resurslarımızın hesabına bunu. Və onu da qeyd edeyim ki, bu illər ərzində görürək ki, dövlət özü yatırır. Təbii ki, bütün ölkələr maraqlı olar ki, bu padriyatçı kimi orada iştirak eləsin. Yəni ki, dövlətin sifarişi də verir. Onlar təbii ki, o sifarişdən faydalanmaq istəyərdilər. Və istəyirlər də. Bu, məsələn, bir tərəf. İndi mən inanıram ki, bizim İqtisadiyyat Nazirinə və digər strukturlarına müraciətlər çoxdur, kifayət qədər çoxdur. Yəni ki, onlar Azərbaycan həyata keçirdi orada tender layihələrdə iştirak etmək istəyirlər. Bu, məsələn, bir tərəfi. Təbii ki, bütün dünyanın nümayəndələri istəyərdilər. Məsələn, ikinci tərəfi ondan ibarətdir ki, ora investisiya yatırıb-yatırmamaq məsələdir. Burada ən böyük qarşı alan məsələlərdən biri bildiyimiz kimi ora müharibə bölgəsi idi bu yaxınlara qədər, 2020-ci ilə qədər. Və bu gün də görürsünüz, elə də stabildir. Amma biz görürük ki, Azərbaycan hökumətinin və xüsusən də Azərbaycan ordusu indi elə vəziyyətdədir ki, hamı artıq əminliklə deyə bilər ki, Azərbaycan nəyin ki, Ermənistan və ondan da iri ölkələr var ki, bizə qonşu cənubda və digər yerlərə ki, biz onların da gücünün qarşısını, hərbi gücünün qarşısını alacaq bir qüvvəyə mal idi ki, bu da öz növbəsində, yəni ki, bu siyasi məsələ. Amma iqtisadi baxımdan investorlar da bilirlər ki, artıq onun şahidi olurlar. Yəni ki, istənilən bir provokasiyanın qarşısını alır və iki qat da cəzalanır. Ona görə də bu investorlarda bu inam yaradır. Yəni ki, bu günlər siz qeyd etdiniz ki, Rusiya bir inam investisiya yatırdı. Yəni ki, bu kifayət qədər böyük bir şirkətdir. Onun da adi maraqları var. Yəni ki, o ölçüb biçməsəydi, görməsəydi, bu mən sadaladığım amillər olmasaydı, oraya investisiya yatırmayacaqdır. Və fikir verin, hansı tipli müəssisə yaradır. Deməli, orada texnik, ayrı-ayrı nəqliyyat vasitələrinin xidməti keçiriləcək. Yəni ki, artıq Rusiya şirkəti bilir ki, artıq proqnozlaşdırıb. Onun yəni ki, bir manat pulu da belə deyil, bir dollar da ki, xərcləmək bilirsiniz, elə belə deyil. Bunun sorğu sual var, yəni ki, səhv yatırarsınızsa problemlər yarana bilər. O milyondan çox pul yatırılır ora. Nəyə görə bilirlər ki, gələcəkdə oradan Zəngəzur dəhlizi
həyata keçiriləcək və orada küllü miqdarda maşınlar gedəcəklər. Onun xidməti göstərilməsi çünki artıq bugündən başlayıblar və yəni artıq bizdə inam yaradır ki, bəli Rusiya kimi nəhəng bir ölkənin Kamaz kimi, yəni ki Kamaz bilirsiniz də bu SSR dövründə kifayət qədər bir növ rəqabət qabiliyyətli məhsullar buraxan bir zavod bir növ onu hesab eləyirsə burada yaratmaq lazımdırsa, deməli bu müsbət bir haldır. İkinci tərəfdən eləm orada nəinki orada biz bilirik ki orada elektrik stansiyaları başlayıb tikməyə. Burada yaşıl enerjinin BP kimi şirkət maraqlıdır. İtalyan şirkətlər orada tikir. Bu artıq o deməkdir ki biz mən yuxarıda sadaladığım yəni ki bir də Azərbaycan hökuməti, Azərbaycan dövləti, Azərbaycan ordusu stabilliyi, dayanıqlı qorumaq iqtidarındadır. Bu isə bizim investisiya qabiliyyətimizi daha artırır. Yəni ki, müharibədən qabaq ola bilsin ki, 3 il ərzində, mən inanırım sizə ki, qeyri-neft sektora investisiyalar nisbətən az idisə, bu günlərim artıq bu inam artır və xüsusi qeyd etməlisən, bu da az amildir investisiya üçün. Dövlətin qayğısı. Bilirsiniz, bu artıq dövlət fokuslaşır məhz o sahə, azad iqtisadi zonaya. Bilirsiniz, burada bu hətta məhz ola bilsin ki, biz bu nazirliklərdə bu proses ola bilsin ləng edə bilərdi. Açıq etiraf eləyək də bu proses biraz ləng. Amma bu Qarabağ azad etmək cənab prezidentin artıq görür ki orada onların üzərində öhdəlik qoyulması bu artıq bu prosesləri daha tezləşdirəcək. Yəni ki bu məmur özü də 100 dəfə düşünür, bilirsiniz ki bu problemlər yaranarsa tabii ki cəzalandıra bilər və s. və onun üçün də bu günəm görür ki artıq bu proseslər daha da tezləşdi və İnanıram ki, bilmirəm nəyin ki, yəni ki o artıq bu böyük siqnal bu. Bu artıq siz bütün dünyaya elan etmək olar ki, bilirsiniz artıq şirkətlər gəlib artıq orada bilirlər ki, ticarət nöqtələri də açırlar ki, bəli orada iri maşınlar keçəcək onların. Nəyin ki maşınlar, ayrı-ayrı mühərriklər, yəni ki sənaye müəssisələri üçün deməli obyekt yaradır. Və bir axırıncı son məqamında qeyd etmək istəyirəm və digər tərəfinə biz bugünə kimi keçmiş tutam ki SSR dövlətlər arasında biz iqtisadçılar deyəndə deyirdi ki ölkələr arasında ticarət münasibətləri artdı. Mən hesab edirdim ki bu ticarət münasibətləri artması hələm də bu ölkələrin bir-birinə inteqrasiya göstəricisi deyil. Onun inteqrativ inkişafı üçün ölkələrin məsələn kooperasiya, sənaye kooperasiyası mühüm rol oynayır. Yəni ki burada ayrı-ayrı onların şirkəti burada yaradılmasa bizim şirkətdə ayrı-ayrı tutaq istehsal etdikləri avtomobilin ayrı-ayrı hissəcikləri bizdə istehsal olunursa, bu artıq inteqrasiya getdi. Bu artıq bizim iqtisadiyyatımıza tövbə verəcəkdir. Yəni ki, bu ancaq mən ixrac edirəm, bu mənim xeyrimdir. Onlar ixrac edirsə ancaq onun xeyri. Bugünlərim artıq bu istehsal olunan məhsullar həm Rusiyaya, həm Azərbaycana xeyir gətirəcək. Burada açılan farmasevtik fabrikalar bu həm Rusiyanın, həm bu artıq bizim aramızda belə də bağların yaranmasına gətirir. Qarşılıqlı şəkildə. Və bugünlərim heç bir elə bir məhsul, mən hər dəfə deyirəm, indi də deyəcəm, verilişlərdə deyirəm, dünyada elə məhsul yoxdur ki, hamısı bir ölkədə istehsal olsun. Bilmirəm də bu proses bizdə gedir. Bu ən əsas odur ki, Azərbaycanın inkişafı üçün. Yəni qarşılıqlı ehtiyac duyulur. Qarşılıqlı kooperasiya olmalıdır. Yəni Avropa ölkəsi, Avropada siz baxsanız, istənilən avtomobilə baxsanız, burada Almaniyada istehsal olunan avtomobil o deməkdir ki, onun içində baxsanız ayrı-ayrı kampaniyadır. Yəni ki bu mümkünsüz bir məsələdir. Bilmirəm beynəlxalq əmək bölgəsi məhz bu formada keçir. Ən əsası odur ki, bizdə bu kooperasiya başladı. Və sevindirici hal odur ki, bu kooperasiya prosesi daha intensiv məhz Qarabağ bölgəsindən başladı inkişaf etmək. Yəni ki, bundan qabı da var idi, bizdə ayrı-ayrı məsələlərin artıq sənaye kompleksindən söhbət gedir, avtomobil və digər sənaye kompleksləri və obyektləri var idi. Məhz bu dövrdə, elə bu 2 il ərzində yeni orada bərpa prosesi gedir, artıq kooperasiya məhz orada yaradılmağa başladı. Bu isə mən hesab edirəm ki, bu yaxşı bir mesajdır, bu yaxşı bir haldır və inanıram, yenə deyirəm, bu məsələ azad, orada azad, mən inanıram ki, mən ondan öncə qeyd etdim ki, Azərbaycanda azad iqtisadi zonaların sayı durmadan artacaq, ona görə ki, biz artıq biz görürük ki, bizim prioritet nədən ibarət, biz qeyri-neft sektorunu inkişaf etdirmək istəyirik və görürük ki, artıq ümumdaxilə məhsulda neft sənayesinin payı durmadan artır, biliriz ki, qaz artıq onu da deməli, gəlib ona çatıb ədə üstələyəcək və üstəgəli biz cənab prezident son çıxışlarını qeyd edirik ki, əfsuslar olsun hələ ixracatda neft sahənin payı çoxdur. Əsas hədəf də burada məsələ ixracatın da qeyri-neft sektorunun payını artırılmasıdır. Yəni ki, bu günlər bu kimi obyektlərin açılması, burada nəqliyyat dəhlizinin keçirilməsi bu həm ixracatda
qeyri neft sektorunun artılması, həm də dünya iqtisadiyyatına inteqrasiya deməkdir. Yəni, sənayi müəssisələrinin, sənayi parklarının məhz magistral avtomobil və dəmir yollarının üzərində yerləşməsi əlavə imkanlar qazandırır. Əlavə, həm investorlar üçün, yəni ki, investor artıq düşünür ki, tutam ki, mən bir arası bir yerdə açıramsa, mənim hamısı marağım var, orada lazımı bazar olacaqmı? Amma birinci görür ki, bəli, orada nəqliyyat dəhlizi. Bu, bilmirəm, mən iqtisadçı kimi deyirəm, bilmirəm, hətta gələcəkdə orada fərdi insanlara da imkan yaradılır. Kim gedib orada bilmirəm, ərazidə bir investisiya yatırarsa, hətta adicə bir restoran, nə bilim, sənaye kompleksi açılarsa, bu ömürlü bir artıq bir yatırım olar. Nəyə görə? Artıq burada təminat var ki, yəni tutam ki, tələb azalarsa digər bölgələrdə. İnsanlar ola bilsin, ayrı-ayrı məhsul almaya bilər. Amma burada nəqliyyat dəhlizi keçəcək. İstər-istəməz bu təminat olacaq və həmişə də yatırılan investisiya dəyərli olacaq. O dəyərdən düşməyəcək. Ona görə də mən hesab edirəm ki, yəni ki, biz öz uğurumuz kimi qeyd edirik. Amma onu qeyd etmək lazımdır ki, iqtisadçı kimi qeyd etmək istəyərdim ki, bilmirəm, o şirkətlərin özündə böyük uğuru var. Yəni ki, onlar sevinirlər ki, bilmirəm, məsələ birinci investisiyanı kimi yatırdısa, tamam, ondan sonra daha çox yatırarlarsa, bu artıq onların çox böyük, sabah onlar üçün 10 ildən sonra ola bilsin ki, şərtlər daha da dəyişə bilər. Biz görürük ki, tələbat artdıqca. Amma yenə deyirəm, biz görürük ki, bizim hökumətimiz bəs orada azad iqtisadi zonalar yaradılırsa, tam əksinə, get-gedə bu şərait daha da yaxşılaşacaq, bizim iqtisadiyyatımız gücləndikcə və bu proseslər getdikcə, mən orada o güzəşlərin, preferensiyaların növləri də durmadan artacaq. Biz bilmirəm, ancaq fiskal danışırıqsa, ayrı-ayrı tutam ki, vergi və gömrük güzəşlərdən danışırıqsa, gələcəkdə burada həm monetardır, artıq orada güzəşli kreditlər verilirsə, güzəşli kreditlərin faizləri də, mən inanıram ki, artıq bilinən Mərkəzi Bankın səylərini və çıxışlarına diqqət etirsək, bu qısa zamanın ərzində, gələcək zamanda orada monetar alətlərdən də geniş istifadə olunacaq. Bu, deməli, orada investisiya yatıran investorlar üçün geniş imkanlar yaranacaqdır. Minnətdarıq Emin müəllim, dəvətimizi qəbul edib studiyamıza gəldiyinizə görə. Sağ olun. Belə, dəyərli izləyicilərimiz, bizə ayrılan vaxt başa çatdı. Bir daha qeyd edim ki, studiyamızın qonağı iqtisadçı ekspert Emin Qəribli idi. Sağ olun, sağlıqla qalın.